Ürəkdən salamlayıram. Bugün gözəl bir gündür. Elçi müəllim başda olmaqla universitetin bütün müəllim tələbə heyəti və burada əməyi keçən səhnə arxası zəhmət olan hər kəsi salamlayıram və bir söz demək istəyirəm. Bu mahnını elə belə oxumadım. Hər birimiz gedirik. Gündüz, gecə. Nəyəsə varmaq üçün, harasa çatmaq üçün, nəyəsə əldə etmək üçün çalışırıq. Həyatın elə gözəlliyi də budur. İnsan çalışmasa, zəhmət, əmək olmasa, istədiyin bir yerlərə gedib çata bilməzsən. Və bu əməyin, bu zəhmətin yolu elmdən, təhsildən gedir. Mən bilirəm ki, Bakı Dövlət Universitetinin bizim gənclərə verdiyi təhsil çox şərəfli, çox önəmli və çox əhatəli dünyəvi, bəşəri bir təhsildir ki, bizim tələbələrimiz dünyanın harasına getsə, ölkəmizin, vətənimizin üzünü ağ edəcək dərəcədə elmə, savada, biliyə layiq görülə biləcək dərəcədə savad elm alırlar, təhsil alırlar. Bu yolda, bu şərəfli yolda mənim əzizlərim, gözəl gənclərimiz, sizə can sağlığı arzulayıram. Peşənizlə, tutduğunuz işlə, əməlinizlə, vicdanınızla, şərəfinizlə və elminizlə vətənimiz olan, bu il qalib olan, qalib olan Azərbaycana şərəflə xidmət etməyinizi arz edirəm sizdən. Öpürəm sizi, bağrıma basıram, yolunuz açıq olsun.
Nuriye Hanım, bu güzel ifanızla tədbirimizə rəng qatdığınıza görə biz də sizə öz minnətdarıq.